Salam kanalımızın dəyərli izləyiciləri. Bu gün sizə Masazır qəsəbəsində yerləşən belə bir 2 mərtəbəli, 6 qaraş tipli, 5 otaqdan ibarət möhtəşəm bir həyət evi ilə tanış edəcəm. Həyət evi daxilində rahatlıqla 2 maşın daxil ola bilər. Ondan əlavə qaraş hissədə maşın daxil olması mümkündür. Bu üstə də belə bir yay üçün oturub durmağa yer nəzərə tutub. plandruması falan hər biri quraşdırılıb. Burada manqal yeri nəzərdə tutulub. Əlüzü mağaya yerə qoyulub. Həqiqətən çox ideal bir evdir. Əsas prospekt yolun cəmi 30 metr aralığında yerləşir. Çox yaxın bir məsafədədir. Bu qiymətə əsas yola yaxın belə ev demək olar tapmaq mümkün deyil. Suyun axımı üçün trafta nəzərdə tutulub. Evim belə bir möhtəşəm xarici görkəmi var. Evin yerləşdiyi ərazidə qaz, su, işıq fasiləsizdir. Kanalizasiya mərkəzi kanalizasiya sistemidir. Həqiqətən çox ideal bir evdir. Ev və evdə mərtəbə arası monolit betondur bu növdə 60-ın 40-a karkas beton üzərindədir. Çox keyfiyyətlə inşa olunmuş bir həyət evidir. Daxil olaq. Qaraj hissəsini sizlərə göstərim. Belə bir qaraj hissəsi var idi. Burdan köməkçi otaqlara keçmək üçün yerdə boru bu otağın altında keçmək mümkündür. Qəti bir daha təşkil göstərim. Belə bir möhtəşəm həyəti var evimizin. Qalxaq əsas yaşayış sahəsi olan birinci mərtəbəmizə. Hal-hazırda birinci mərtəbəmizin giriş dəhlizini təqdim edirəm sizlərə. Solda yerləşir ikinci mərtəbəyə qalxan pilləkənlərimiz. Bu da pilləkənin altında belə bir yerə qoyulur. Tamamilə hər biri stipoldur. Sağda yerləşir belə bir qonaq otağı. Qonaq otağının pəncərəsi evin öz həyətinə baxır. Gördüyünüz bu hissə tamamilə stipoldur. E... Bu hissə yerləşir evin mətbəxi. Bu hissə monolit betondur. Mərtəbə arası hər biri monolit betonla tərtiz olunub. Görürsünüz ki, mətbəximiz də geniş, normal ölçüdə nəzərdə tutulub. Evin arxasında da müəyyən qədər yer var. Ona görə çıxış da qoyulub bu hissəyə. Burada isə belə bir kiçik yataq otağa nəzər də tutun. də belə bir balaca hamam otağı nəzərdə tutub. Amma yuxarıda böyük hamam otağımız da var. Onu da çəkib göstərəcəyəm sizə. Qalxaq ikinci mərtəbə ilə sizi yaxından tanış edeyim. Hal-hazırda ikinci mərtəbənin giriş dəhlizini təqdim edirəm. Qalxan kimi solda yerləşir yenə balaca bir dedik yataq, uşaq otağı. Bu hissə də yerləşir digər yataq otağı. Həqiqətən ev çox keyfiyyətli bir həyət evidir. Bu sadəliyin müqabilində qoyulub. Burda isə geniş hamam otağı. Nəzərdə tutub, aksessorlar hər biri qoyulub, tam qaydasındadır. Yəni hər evdə də aksessor qoyulmur. Bu evdə sadə kombinli quraşdırıb, Və sө yaşayışa uyğun da ondan sonra bu hissədə isə sonuncu yataq otağımız yerləşir. Ev 2 mərtəbə eşəfəxtan ibarət həyət evidir. Evin qiyməti 118.000 manatdır. Real müştəri ilə razılığa gəlmək mümkündür. Videonu izləyib kanala abunə olun, şeyi paylaşın videolardan ilk sizin həvəriniz olsun. Sonda təqdim edəcəm evin balkon hissəsini. Evin belə bir balkonu var. Dəyərliz izləyicilər. Telefon nömrəmiz qeyd edəyəsiniz: 076 153 83 03. Buyurun, cəmi yer və ətrafı məlumat ala bilərsiniz. Mənimizə təşəkkürlər.